Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Meyxanacı Ələkbər Yasamallı, bibisi oğlu İskender Mehdiyevi qətlə yetirən həmkarı və dostu Rəşad Dağlı ilə bağlı meyxana deyib. Ola yazır ki, məclislərdən birində iştirak edən Ələkbərin videosu sosial şəbəkələrdə yayılıb. Paylaşılan görüntülərdən onun Rəşad Dağlını xatırlayaraq çox sağ ol ki, Rəşaddan verdim bizə izahı. İnşallah nurlu olsun dustaqların sabahı. Rəşadın qapısını açar ilahi. Mən də bu niyyətdəyəm, sən də o niyyətdəsən. Sözlərini səsləndirib. Qeyd edək ki, ötən il Rəşad Əmirov İskender Mehdiyevi 14 bıçaq zərbəsi ilə öldürüb. Allah rəhmət eləsin.